Neftçalada Milosiyaris idarəsinin işçiləri aylardır maaş üzünə həsrət qalıblar. Zəhmət çəkiblər, amma onlara zəhmət haqqı vermək unudulub. Fəhlələr get-gəldən yoruluplar, səbəbi növbəti sürətimizdə. Neftçala Meloservis idarəsinin fəhlələri bir neçə gündür ki, müəssisənin qarşısına toplaşırlar. Buna səbəb 5 aydır əmək haqlarını ala bilməmələridir. Maaş vermir. Səbəb nədir? Səbəbidir ki, tender var, tender keçirilir. Ona görə mən sizə əmək haqqı verə bilmirəm. 3 ayda əmək qalmış. 5 aydır. Bir də əmək yox, 27 də işçi halımız bu haldadır, bu gündür. Dəfələrlə qalib idarə müdiriyyətinə xəbər edilir, icarə injinerinə məlumat veririk. Biz də gözləyirik, siz də gözləyirsiniz. Bizim də dolanışıq yerimiz buradır. Borcumuz, xərimiz, bankımız orada ödəyə bilmirik. Şikayətçilər bildirir ki, əmək haqlarını ala bilmədiklərinə görə çətin durumda qalıblar. Pul olmadığından ailələrini dolandıra, kommunal xərclərini ödəyə bilmirlər. İdarə rəhbərliyindən öz halal əmək haqlarını tələb etdikdə isə tender udulacağı təqdirdə maaş olacağı deyilir. 1980-ci ildən bu yarən işçiyəm, ekskavator vəzifəsində işləmişəm. İndi hal-hazırda 5 aydır bizə əmək haqqı verilmir. Ona görə ki, hamısı bunlar məmur öz başınalığıdır. 5 aydır biz dövlətin kommunal xərclərini ödəyə bilmirik. Yaşayış vəziyyətimiz acınacaqlıdır. Niyə görə biz vəziyyətdə yaşamalıyıq? 37 ildir burada istəyirəm. Bu iş indiyə qədər olmamışdı. Bu tenderə görə biz 6 aydır maaş almırıq. Bağlarımız var. Deyirlər ki, tenderdir. Gündə gəlir bir də kağız qoyur, 15-i çatdım aya. 6 ay qutardı. Biz neylə onunla? Bağlarımızı neylə saxlayaq? Biz fəhlə adamıq. Oğlum isim arabadan çıxıb. Məsələ ilə bağlı Neftçala Meloservis idarəsində olduq. İdarənin baş mühəndisi Qulam Əsədovla görüşümüz zamanı yaranmış problemlə bağlı fikri belə oldu. Yanvar ayından deməli başlayıb bu tender. Biz də tenderin nəticələrini gözləyirik. Onların da narazılığı haqlıdır. Ona görə haqlıdır ki, hamısının 35-40 il staj var. Hamısı ailəli insanlardır. Bu günləri onların gətirdiyi gəlirlə bu idarə dolanır. Onlar bir günləri işləməsə bu idarənin mövcudluğu qeyri-mümkündür. May ayının 15-də elan olunacaq. İndi o nəticələrdən sonra yəni ki, biz biləcəyik ki, bu idarənin varlığı mümkün deyə yox. 5 ay dözən işçilərə indi qalıb bir az daha səbr etmək. Yaqub Mehdiyev, Vüqar Qaliboğlu, Qasım Xuluflu, Space Xəbər, Neftçala.